İcazə verilən saatlarda avtobus zolağından istifadə edirsiniz? İcazə verilən vaxtı bəli. Sağ ol. İcazə verilən saatlarda avtobus zolağından istifadə edirsiniz? Xeyr. İcazə verilən saatlarda avtobus zolağından istifadə edirsiniz? İstifadə edirəm. Sadəcə prosto yazırlar da, yəni 100 manat 2 bal, yəni belə yazırlar yenə də. İcazə verilən saatlarda avtobus zolağından istifadə edirsiniz? Xeyr. Niyə? Şəhərdə az oluram ona görə. İcazə verilən saatlarda avtobus zolağından istifadə edirsiniz? Avtobus zolaqları ilə bağlı biz bir sorğu keçirdik və bütün sosial şəbəkə hesablarında bunu paylaşdıq ki, icazə verilən saatlarda niyə avtobus zolaqlarına sürücülər girmir? Yeri gəlmişkən məlumat verim, artıq Abbas Mirzə Şərifzadə küçəsində, yəni bu inşaatçılar metrosunun yerləşdiyi küçədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən avtobus zolağına vaxt məhdudiyyəti tətbiq edilib. Yəni, əvvəl günün 24 saatı həmin zolağı girmək qadağan etsə, artıq bu gündən nişanlar quraşdırılıb, saat 7-dən, yəni səhər saat 7-dən, axşam saat 9-a qədər zolağa girmək olmaz. 9-dan sonra buna icazə verilir və artıq həmin zolaqdan saat 9-dan sonra istifadə etmək olar. Dayanma durma qadağan deyilsə, həmin ərazidə həm də parklanmaya icazə verir. Yəni, zolağa daxil olursunuzsa, avtomobilinizi park edə bilərsiniz və yaxud da zolaqdan istifadə edib hərəkət edə bilərsiniz. Orada böyük obyektlər var. Onların işi yəqin ki, biraz rahatlaşacaq, mallarını gətirə bilmirdilər, yerləşdirə bilmirdilər və s. Məsələn, Əhməd Rəcəbli küçəsində fərqli saatlarda, 20 yanvar küçəsində məsələn, saat 8-dən sonra giriş var. Məsələn, saat 5-dən 8-ə kimi qadağandır. Bir də səhər saat 10-a kimi qadağandır. Bu cür fərqli nişanlar var. Yəni, standart bir qərar yoxdur. Bunu hamı bilsin ki, yəni bir yerdə saat 9-dan sonra icazə verirlərsə, bütün zolaqlarda 9-dan sonra icazə söhbəti yoxdur. Bizim araşdırdığımız problem onunla bağlıdır ki, bir çox yerlərdə nişanlar təsdiqlənmir. Daha doğrusu, təkrarlanmır. Yol ayrıclarından yola çıxan sürücülər bəzən bilmir. Bu avtobus zolağında hərəkət icazəsi var, bu saatda ya yoxdur. Məsələn, Babək prospektində bu cür problemlər var. Mənim fikrimə qalsa, mən Babək prospektində avtobus zolağı olmağının tərəfdarı deyiləm. Çünki avtobus zolağı Babək prospekti üçün uyğun deyil. Çünki əsas səbəb nədir? Babək prospektində tıxac yoxdur. Avtobus zolağının əsas mahiyyəti odur ki, tıxac olan yerlərdə ictimai nəqliyyatın hərəkəti intensiv olsun. Babək prospektində isə iki konflikt nöqtəsi var. Biri maşın bazarının qarşısıdır, biri də İdarə Əliyev prospektində birləşən nöqtədir. Heç birində də avtobus zolağı yoxdur. Yəni, bizə lazım olan yerdə yoxdur, amma lazım olmayan yerdə zolaq var. Mən bununla bağlı da aynada məsələ qaldırmışam və ümid edirəm ki, bu məsələ öz həllini tapacaq. Bir çox küçələrdə, yollarda, müəyyən saatlarda sürücülərə avtobus zolağına daxil olmaq icazəsi verilsə də, sürücülər həmin zolaqlara daxil olmur və aparılan təhlillər onu göstərir ki, sürücülər qorxur və bunu açıq şəkildə etiraf edirlər. Nəticədə dəhşətli şəkildə sıxlıq, tıxac yaranır. Vaxt məsələsində diqqət artırılmalıdır. Bütün əməkdaşlara göstəriş verilib, yəni kameraya nəzarət edən əməkdaşlara tapşırıq verilib, göstəriş verilib ki, diqqətli olsunlar, vətəndaşları incitməsinlər. İcazə verilən saatda daxil olubsa, cərimə qətiyyən tətbiq edilməz. Ola bilsin, hansısa səhvlər ediblər və bununla bağlı müraciətlərinizi mütləq təkrarlayın, əmin olun ki, ona baxacaqlar. Avtobus zolağı nişanı varsa, hara qoyulubsa, hər birinin altında bu lövhə mütləq olmalıdır. Nə qədər baha olsa da, nə qədər pul aparsa da, insanlar arasında çaşqınlıq yaratmamaq üçün bu olmalıdır. Çünki avtobus zolaqları ciddi problemlər yaradıb, tıxac, sıxlıq insanların əsəbləri korlanır və bu məsələdə onlara daha aydın şərait yaratmaq üçün bu nişanlar və əlavə məlumat lövhəciyi mütləq aydın şəkildə, aydın görünən yerlərdə quraşdırılmalıdır. İctimai nəqliyyatda hərəkət edən insanlar kimi digər nəqliyyat vasitələrinin, sürücülərinin də hüquq və vəzifələri var. Onların hüquqlarını poza bilmərik. JETUR, gələcəyə toxunmağı sevənlər üçün.